Yasin bəyim, sizdən başlayaq. İranda terror hadisəsi yeni ilin ilk günlərində baş verdi və 80-dən çox insanın ölümü ilə nəticələndi. Şübhəsiz ki, bu terror aktı ilə yaxın şərqdə baş verənlər arasında müəyyən bir bağlılıq var. Hər bir terror aktı pislənməlidir və mən düşünürəm ki, bu terror hadisə ilə də bağlı Azərbaycanın rəsmi mövqeyi də bəllidir, Xarici Nazirliyi də bəyanat verdi və hər bir dövlətin düşünürəm ki, gərək elə bir siyasət qurmalıdır ki, öz ərazisində bu cür hadisələr baş verməsin. Təbii Azərbaycan buna öz ərazisində çalışır. İran hökuməti də mənə elə gəlir ki, öz siyasətində də müəyyən bir korreksiya da etməlidir, həm daxili, həm xarici siyasətində ki, bu cür hadisələr baş verməsin. Hər bir halda, təkrar edirəm, bu cür hadisələr pislənməlidir və onun qarşısı kimin əli çatırsa bu cür hadisələrin qarşısını almaq üçün birgə səylərin göstərməlidir.